mahallemize happy yeni birthday, gelip de. Yeni gelip ama hələ ki Nurlan belə deyək, əxlaqı, tərbiyəsi ilə mənim belə deyək, məsuliyyəti ilə sevimlindir. Ümid edirəm ki Nurlan işi ilə də sən axtarıram ailəsinin üzvü olduğunu tam təsdiqləyəcəkdir. Çünki mənim üçün iş bilirsiniz ki, hər şeydən önəmlidir. Saydıqlarımla yanaşı təbii ki. İşi mütləq bacarmalıdır, işini sevməlidir, məsuliyyətli olmalıdır. Nurlan, mən arz edirəm ki, sən sənətkarım ailəsinə layiqli bir əməkdaş olacaqsan. Və səninlə birlikdə də tort özüm kəsəcəm, narahat olma. Happy birthday to you. Happy birthday to you. Gördük burada. Nurlan utanma. Utandımsa her şey bitti. YouTube sayfamızda bizi izleyen bütün seyircilerimizi de buradan salamlıyoruz. Bizim emektaşlarımızın hoş gününde, Sənət Daram ailəsinin hoş günlerini babayla izleyeceksiniz orada. Bizi izleyin. Biz sizi seviriz.